Salam, hər vaxtınız xeyir olsun. Bugün Biləcər qəsəbəsində 3 otaqdan ibarət, 2 sot torpaq sahəsində inşa olunmuş 3 otaqdan ibarət şəxsi bir evimiz satışa çıxıbdır. Əziz izləyicilərimiz, buyurun baxın. Bu həyət yanı sahəsidir. Evimiz kürsülüdür, qoşadaşdır. Buyurun baxın, bura manqalxanasıdır. Daxil oluruq evimizə. Evimiz paket kupçadır. İpotekaya yararlı bir evdir. Bu dəqiqə evimiz ipotekadadır. Evimiz tam ipotekadadır. Deməli evimiz 90 min manat deyilir. Real müştəriyə endirim olunacaq. Deməli evimiz 45 min manat. Banca ipotekaya verilməlidir. Ayda 350 manat ödəmə şərti ilə. Ələ də 45 min manat pul istəyirlər. Real müştəridə yenə danışarsınız. Bura qonaq otağı idi. Bura bir yataq otağımızdır. Yataq otağıdır. Buyurun baxın əziz izləyicilərimiz. 3 otaqdan ibarətdir. Hər tərəfdən qoşa daşla inşa olunubdur. Paket kupçadır. Koridor da genişdir. Bura hamam sanuzerdir. Buyurun baxın əziz izləyicimiz. Bir daha izah eləyirəm. Evimiz 90 min manat deyilir. Paket kupçalıdır. 45 min manat ələ istəyirlər. 45 min manat qalıq qalır. 45 mini də ayda 350 manat ödəmə şərti ilə. Buyurun zəng edin, zənginizi gözləyirik. Sizin də satışda əmlakınız varsa bizə müraciət edin. Sizin əmlakınızın satışına biz köməklik göstərək. Buyurun, sağ olun.